Panel 1. Səhiyyədə dövlət və özəl sektor tərəfdaşlığı. 1980-ci ildən sonra neoliberal dövlət anlayışının yaranması ilə özəl xidmət statusu qazanan tibb sektoru dövlətlə əməkdaşlıq içindədir. Özəl sektor sərmayə, kadr potensialı, təcrübə, texnologiya, məlumat bazası yaratma, layihələr həyata keçirmə işini öz üzərinə götürməklə dövlətin iqtisadi sosial inkişafına və göstərilən dövlət xidmətlərinin həyat keyfiyyətinin artırılmasına kömək etməsi üçün imkan yaradır. Qədim Romada belə bir çox xidmət sahələri dövlət özəl sektor ortaqlığı üzərində qurulmuşdu. Səhiyyədə dövlət və özəl sektor tərəfdaşlığı panelimizdə özəl sektorun Azərbaycanda yayılma vəziyyəti, dövlət və özəl tibb müəssisələri arasında effektiv kommunikasiya, özəl sektorun idarə etmə təcrübəsinin dövlət tibb müəssisələrinin idarə edilməsində istifadəsi perspektivləri və s. kimi məsələlər müzakirə olunacaq. Özəl sektor daha müasir və innovativ layihələrin hazırlanmasında və həyata keçirilməsində uğur qazana bilir və bu cari yanaşmaların xidmətə inteqrasiyası daha faydalı olur. Bu ortaqlıqda dövlətin əsas vəzifəsi isə təşkilatlanmanı təmin etmək, strateji infrastrukturu formalaşdırmaq və nəzarət funksiyasını yerinə yetirməkdir. Səhiyyə xidmətləri ölkə iqtisadiyyatı, demografik vəziyyət, sosial problemlərlə birbaşa bağlı olduğu üçün dövlətin sosial siyasətindən də birbaşa təsirlənir. Bugün Azərbaycanda formalaşan icbari tibbi sığorta sistemi dövlət və özəl tibb sektoru arasındakı əməkdaşlığın nümunəsidir. Bu ortaqlıqdan qazanan Azərbaycan vətəndaşı, qazandığı isə uzun ömür, can sağlığı olacaq.